İctimaiyyətin narahat edən müəyyən məsələlərə dair, məsələn, yol, infrastruktur, abadlıq və s. vətəndaşlardan video və foto sübutu olan məlumatı qəbul etmək və müvafiq dövlət orqanlarında onların həllinə nail olmaq məqsədi ilə onlayn ictimai nəzarət platforması yaradıldı. 3w.e-nəzarət.az Boru sızması, məişət tullantılarının daşınmaması, yol örtüyünün dağılması, aşmış ağaclar və s. problemlərlə rastlaşdıqda vətəndaşlar 055-450-2013 WhatsApp nömrəsi və ya sayt vasitəsilə e-nəzarət komandasına məlumatı çatdıracaq, platformanın vəkilləri isə problemlərin həlli istiqamətində müvafiq addımlar atacaq. Bildirim ki, onlayn ictimai nəzarət platforması Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin Şəffaflıq naminə Vətəndaş Cəmiyyəti layihəsi çərçivəsində Açıq Hökumət Milli Platforması ilə əməkdaşlıqda həyata keçirilən pilot layihədir. e-nəzarət.az saytının onlayn platformasının təqdimatı əhəmiyyətli olacaqdır. Çünki burada hər şeydən əvvəl sizin vətəndaşın birbaşa iştirakçılığı stimullaşacaqdır. Yəni, istənilən yerdə hər hansı bir problemi görəndə onun şəklini çəkib, videosunu təqdim həmin sayta göndərib orada yerləşdirmək beləliklə müvafiq dövlət orqanlarının bu istiqamətdə məlumatlandırılması prosesi baş verəcəkdir və həmin problemin, həmin məsələlərin tezliklə həllinə nail olmaq və bizim bütövlükdə birgə səylərimizlə bu məsələ həll olunacaqdır. Bu baxımdan da bu həm də vətəndaş cəmiyyəti təşəbbüslərinin strukturlaşmasına yönələn bir platformadır. Bu platforma vahid bir məqsəd ətrafında vətəndaşları birləşdirir və qeyd etməliyəm ki, mən istərdim Asans Servis bu kimi tədbirlərə sərmayə etsin və bütün Asan Xidmət kimi qurumlar da oradan çox təsir edicidir. Çünki hazırda Asanda bütün xidmətlər bir yerdə toplaşıb və bu ictimaiyyət üçün, əhali üçün xidmətlərin əlçatanlığını təmin edir. İnfrastruktur vacibdir və düşünürəm ki, Azərbaycan hökuməti bu baxımdan çox ciddi irəlişlərə nail olub. Azərbaycan hökuməti ilə, Azərbaycan xalqı ilə əməkdaşlıq etməkdən məmnunuq. Biz dostluq, qardaşıq və bu əməkdaşlığımızı inkişaf etdirməliyik. Layihənin məqsədi demək, şəffaflıq, korrupsiyayla mübarizə, hesabatlıq sahəsində demək, dövlət qurumlarına dəstək olmaq və qeyri hökumət təşkilatlarının bu sahədə bacarıqlarını inkişaf etdirməkdən ibarətdir və layihə 18-ci ildə başlayıb, 3 il yarımlıq layihədir və 22-ci ilə qədər davam edəcəkdir. Ekranda gördüyünüz kimi layihə çərçivəsində biz 30-dan çox müxtəlif tədbirlər keçirmişik və bu tədbirlərdə həm qeyri hökumət təşkilatlarının nümayəndələri, həm də dövlət əməkdaşlarının, dövlət qulluqçularının təliminə biz diqqət yetirmişik və statistikaya baxsaq, 30-dan çox tədbirdə 400-dən çox qeyri nümayəndəsi və 250-dən çox dövlət qurumlarının əməkdaşları iştirak ediblər. Qeyd edək ki, bu platformanın təqdimatı keçirildi və tədbirin sonunda ABŞ Beynəlxalq İnkişaf Agentliyinin Şəffaflıq naminə Vətəndaş Cəmiyyəti layihəsi çərçivəsində keçirilmiş korrupsiya ilə mübarizə mövzusunda poster və videoçarx ideyası müsabiqəsi üzrə qaliblərə mükafatlar təqdim edildi.